1813 ve 1828-ci illərdə imzalanmış Gülüstan ve Türkmençay müqavilələri ilə Azərbaycan xalqının parçalanması ve tarixi torpaqlarımızın bölünməsinin əsası qoyulub. Sonraki dövrdə isə həmin torpaqların özgəninkiləşdirilməsi prosesinə başlanılıb. Qısa müddətdə ermənilərin kütləvi şəkildə Azərbaycan torpaqlarına köçürülməsi həyata keçirilib. Süni ərazi bölgüsü əslində azərbaycanlıları öz torpaqlarından qovulması və Azərbaycana qarşı soyqırımın keçirilməsinə şərait yaradıb. Və beləliklə 1918-ci ildə Bakı şəhərində, habelə Bakı quberniyasına daxil olan Şamaxı, Quba və digər şəhər və qəzalarda 10 minlərlə dinc sakin məhz etnik və dini mənsubiyyətinə görə qətlə yetirilib. Yaşayış məntəqələri dağıdılıb, mədəniyyət abidələri, məscid və qəbirsanlıqlar yerlə leysan edilib. Və buna görə də biz 31 mart soyqırım gününü heç bir zaman unutmamalıyıq.